Azərbaycan Respublikasında 76 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Beləliklə də bugünkü statistika o qədər də ümid verici deyil. Oxu24.com xəbər verir ki, bunu Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən briefingində deyib. Onun sözlərinə görə hər kəs göstərilən təlimlərə mütləq əməl etməlidir. Əks təqdirdə karantin rejiminin yumuşadılması prosesi dayandırıla bilər. Rayonlarda fəaliyyət göstərən ictimai yayışə müəssisələri ticarət obyektlərinin təlimatlara əməl etməsi mütləqdir. Əks halda bu, yumuşalmaya mane ola bilər. Həftə sonunda qərar verilə bilər. Amma dinamikanın artması bu məsələyə təsir edir. 65 yaşdan yuxarı şəxslərlə bağlı yumuşaldığı qərar da dinamikadan asılı olacaq deyə İbrahim Məmmədov deyib.